Salam dostlar, bugünkü dərsimizdə aspect ratio haqqında danışacağım. Aspect ratio, görüntünün eninin yüksəliyinə olan nisbətidir. Bu bir yüksəlik və ya genişlik ölçüsü deyil. Aspect ratio yalnız nisbətlə əlaqəlidir. Yəni 16:9 nisbətində olan bir görüntünün yüksəliyi və eninin bir-birinə olan nisbətinə baxırıq. Təbii olaraq biz bu nisbəti qorduğumuz müddətcə videonun yüksəliyi və ya enini istədiyimiz qədər böyüdə və ya kiçildə bilərik. Günümüzdə müxtəlif aspect ratio-lar var, amma biz onların içində ən çox rastlaşdıqlarımızla tanış olaq. 1. Geniş ekran, yəni 16:9. İzlədiyimiz 1920-1080 HD kimi tanıdığımız bütün görüntülər bu nisbətə sahibdir. Demək olar ki, bütün dokumentallar, filmlər video standart olaraq bu nisbətdən istifadə edir. 2. Vertikal, yəni 9:16 nisbəti. Instagramda paylaşdığımız storylər bu nisbətə sahibdir. Eyni zamanda telefonumuzda vertikal olaraq çəkdiyimiz bütün videolar da bu nisbətdə olacaq. 3. Tam ekran, yəni 4:3 nisbəti. Geniş ekran 16:9 istifadə edilmədən əvvəllər televiziyada istifadə edilən nisbət idi. İndi bir çox kanal HD yayıma keçidinə görə demək olar ki, heç istifadə edilmir. 4. Kvadrat, yəni 1:1 nisbəti. Bu nisbəti də Instagramda paylaşdığımız postlar kimi düşünə bilərsiniz. Amma Instagramda son gələn güncəlləmələrlə artıq istədiyimiz nisbətdə olan videoları paylaşmağa icazə verilir. Amma ilk çıxdığı vaxtları xatırlayırsınızsa, əvvəllər bütün paylaşımlar kvadrat olurdu. Bu kvadrat görüntülərdə bu nisbətdən istifadə edilirdi. 5. Anamorfik, yəni 2:41 nisbəti, hal-hazırda mənim də istifadə etdiyim və sinema filmlərində çox istifadə edilən bir nisbətdir. 16:9 nisbətinə bənzəsə də alt və üst tərəfdə kaşe olduğunu görürük. Bir çox montajçı görüntülərinə alt və üst qara kaşe əlavə edərək anamorfik, yəni sinematik görüntüyə yaxın hissiyyət verməyə çalışır. Anamorfik görüntülər və anamorfik lenslər haqqında isə başqa bir dərsdə ətraflı danışacağam. Əgər videoların davamlı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmağı və abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız, təklifiniz varsa, rəy bölməsində yaza bilərsiniz. Növbəti dərsdə görüşünə qədər, hələlik.